Cəmi 62 min manata sizə Kupcalı mənzil təqdim edirəm. Kupcalı bu qiymətə mənzillər çox az hallarda satışa çıxır. Bu hissədə bir yataq otağını görürsünüz. 3 otağa da düzəlmiş deyə bilərik bu mənzillər. 2 otağa da düzəlmə deyə bilərik. Üzürsən, işıqlar yanmadığından işıq effektlərini mən sizə aydın şəkildə göstərə bilmirəm. Xırdalan şəhərində 10 nömrəli məktəbin yanında yerləşir. Cəmi 62 min manatdır, sənədi kupcadır. Bina tam yaşayışlı, liftli binadır. 10 nömrəli məktəbin yanında, Abşeron Gənclər şəhərciyində. 11 mərtəbəli binanın yerləşir 11-ci mərtəbəsində kupçası var. Təmiz mərtəbədir. Mən sizə belə deyim, bəzi insanlar elə bilir axırıncı mərtəbə olmaqla mansard olur. Xeyr, mansard deyil, üstü betondur, lift mərtəbəyə qalxır. Əgər üstü beton olmasa, bəli. Əlaqə saxlayın, gəlin baxın, əlaqə nömrələrimiz videonun aşağı hissəsində qeyd olunub. Sağ olun.